öz övladlarının hər bir valideyn kimi bir şad gününü görmək istəyərdi, ailəsini görmək istəyərdi, öz yəqin ki, nəvələrini görmək istəyərdi. Yəni, qismət olmadı, indi bu da qədərdir, Allahın qədərdir. Geyim onun elə bir ki, zəif bir yeridir də. Hər ay nəsə özünə bir təzə ya kostyum olsun, ya köynək olsun, əqqəb olsun alırdı. Yəni, bütün Bakıda olan ən tanınmış geyim dükanları hamısı onu yəni, tanıyır. Təzə bir mal gələn kimi, təzə paltarlar gələn kimi birinci mənə atama zəng vurdular ki, təzə paltarlar gəlir, sistem olmam, gəlin, baxın. Atam rəhmətə gedəndə geyim dükanlarından birinin sahibi gəlmişdi, başsağlığı üçün. O da dedi ki, atavız kurtka ködəkçə sifariş vermişdi bizə. Ona elə bir ki, pulunu əvvəlcədən də vermişdi də ki, gələndə onu götürün. Yəni, onun pulu qaytardı ki, bu atavız verdiyi puldur. Komediya rolları oynasa da, həyatda ciddi insan idi. Yəni, həyatda yəni, zarafatı ümumiyyətlə yerində eləyən idi, şit zarafatı ümumiyyətlə sevmirdi. Atam, məsələn, sağ olsaydı kimsə ölmüş adam, adına heç vaxt eləşir. Məsələn, Eldəniz Zeynalov xəstə olanda mənə atamdan başqa demək olar, heç kim getmirdi onun yanına. Məsələn, vəziyyəti çox ağır idi. Həmişə geridə ona bazarlıq edirdi, hər bir şeyi təşkil edirdi onun üçün. Amma heç vaxt onu dilə gətirmir ki, Eldəniz Zeynalov ağırdı vəziyyəti. Aktör istəmirdi de ki, o alçatsın. İndikilər elə istəyir ki, qələmə versin ki, aktör acından ölürdü də pastayarını, pis vəziyyətdə idi. Bir dəfə müsahibədə demiş ki, mən istəyərəm ki, yəni, aktörlar yaxşı həmişə dolansın, yaxşı məvacib alsınlar, yaxşı maaş alsınlar. Yəni, bunu ümumilikdə bütün aktörlara deyib, çünki yəni, özü də aktör olduğu üçün istəyib hamı, bütün aktörlar, yəni sənət adamları yaxşı yaşasın. Yəni, bunu ümumilikdə deyib. Bəzi adamlar bunu səhv başa düşüblər. Onu özünə şikayət kimi bilirlər. Yəni, bir şikayət edir atam. Yəni, mənə atam şikayət eləmir orada. Orada ümumilikdə deyibdir. Yəni, o hər bir sahədə olan insan istəyər ki, öz sahəsində olan yəni, bütün insanlar yəni, yaxşı dolansınlar. Bu, ümumi deyilən bir sözdür. Bəzi insanlar elə bilir ki, atam şikayət olaraq öz vəziyyəti pis olubdur. Ona görə şikayət olaraq bunu dilə gətirib. Bunun mənə atamın imkanı da yəni, özünə görə olubdur. Demirəm, varlı olub. Orta imkanı olub, bacardığı qədər kasıb insanlara da yardım edibdir, köməkli edibdir. Yəni, bunu çox insanlara təsdiq edə bilərlər. Atamın adını çəkəndə, yəni, fəxrlə çəkirəm, utanaraq çəkmirəm. Yəni, insan ola bilər ki, rəhmətə gedib hörməti yoxdur. Yəni, heç kim ona Allah rəhmət olsun belə demir. Amma onun adını bir kəlmə kimi yanda çəksən, hamının üzündə bir təbəssüm olur. Deyir, Allah rəhmət eləsin, gözəl insan idi. Yəni, bu insanı, necə deyim sizə, qürurlandırır da. Ki, özünün hörmət yığıb özünə, yəni kişi kimi yaşayıb, özünə hörmət yığıb, indi də, məsəl üçün, heç kim onun haqqında mənfi bir fikir demir. Hamı deyir ki, Allah rəhmət eləsin, gözəl bir insan olsun.